almanı gətirdim sənə. Çünki sən sifariş vermişdin bu almanı. Liliyə alma sifariş eləmişəm. Pişiksin. Almalarımızın qabığını soyuruq. İçini bax belə oyuruq. Baxın, içini oymuşam. 4 alma eləyirəm hələlik. Birdən iştişayətdir. Dadı xoşumuza gəlməzsə, israfçılıq olmasın. Hazır satırları milföy xəmirləri şirniyyat üçün. Ondan lazımdır. Almaları yağlayırıq, bax belə. Kərə yağı ilə. Sonra nə edirik? Yağladıq və həmin o xəmirimizi yayırıq. Həmin yağladığımız almaları qəhvəyi rəngə şəkər tozuna batırırıq. Batırıb qoyuruq bunun ortasına. Və xəmirimizi belə kəsirik. Və almamızı bəliyirik. 4'ünü də hazırladım gördüyünüz kimi. İndi qalır bunun içi. İçini qaşıyanda qalan almalar var deyə onu götürürük. Dənələri ilə bir yerdə. Mən dənələrini sevirəm, həm də faydalıdır. Bunu biraz qovururuq. Üzərinə qəhvəyi rəngdə şəkərimizi əlavə edirik biraz. 3 çay qaşığı bəs edilir. Sonra üzərinə bir qaşıq bal, biraz darçın və xırda doğranmış qoz ləpəsi. Qovurduq. İndi bunu almaların içinə dolduruq. Qabımıza yığırıq və bir yumurtanla bütöv sındırıb bunun üzünə çəkirik. Üzərinə yumurta çəkdik və göndəririk öncədən isidilmiş 180 dərəcədə altı üstü qızarana qədər. Gözəl qoxusu var. Sizə deyim ki, tam fərqli dadı var. Deyim məni narahat elədi, yox. Belə fərqli şirniyyatdır. Yoxlamağa dəyər. Əllərimə sağlıq. Nuş olsun. Bir də olsa bir də yeyərəm. Nuş olsun. Sevindim ki, bəyəndin. Çox gözəldir.